Salam değerli izleyiciler, Binəqədi rayonu Biləcəri qəsəbəsi ərazisində Rəyi klubun yanında yaşayış massivi ərazisində əxlaqsız yuvası aşkar etdik Aynur xanım kafe kimi. Fəaliyyət göstərir mənbənin verdiyi məlumata görə Binəqədi rayon polis şöbəsinin əməkdaşları da bu xanımın qanuna zidd əməllərini tuta bilmirlər bu obyektdə işləyən. Xanımcığazlar tanımadığı müştəriyə qorxusundan qiymətlər deyə bilmirlər hər bir. Xanımcığaz obyektdə görüş edir, otaq qarışığı 45 manat qiymətinə görəsən Aynur adlı. Sahibkar kadrlarda gördüyünüz xanımcığazların cinsi istismara nə üçün məruz qoyur? Öz şəxsi maraqları naminə yaşayış yeri ərazisində əxlaqsız yuvası saxlamayla məşğuldur, xahiş olunur aidiyyəti qurumlardan qanuna meydan oxuyan bu sahibkarla bağlı qanuna müvafiq tədbir görülməsini xahiş edirik, qarşı tərəfində mövqeyin dinləməyə hazırıq. Kanal 9, Cavid Mustafazadə, Əbdülkərim Cəfərov, Binəqədi. Saat 45 manat. Otaq qarışıq yoxsa otaq? Otaq, o qiymətin sizin nədir? Bəli. Yaxşı budur. 45. Yarım saat gibi bir şey. Yarım saat 45 dakika zaten böyle sana bana. Burada bunların görüş otaklarında.